Bir neçə gün əvvəl birdən-birə minlərlə ucuza bir biletin satışa çıxarılması ayrı qaydada satılan bilet qiymətlərinə də təsirsiz ötüşməyəcək. Bu kampaniya xüsusilə yay aylarında biletlərin bahalaşmasının qarşısını alacaq və tur paketlərin ucuzlaşmasına gətirib çıxaracaq. Turizm üzrə ekspertlər bu fikirdədir. Biletlərin satışa çox sürətlə həyata keçirilir. Yerli turistlərimiz xarici ölkələrə səfər etməyə Bilidən biletlərini əldə edirlər. Əlbəttə ki, bunun digər aviakampaniyalara da təsirsiz ötüşməyəcək. Yay aylarında ən çox istiqamət Türkiyə və digər ölkələrə Azərbaycandan birbaşa reyslər nəzərdə tuturam. Qiymətlərdə keçənlikdə nisbətən 2023-cü ildə daha da əlverişli qiymətlər olmalıdır. Bu kampaniyalar tez-tez keçirilirlərsə, nəinki biletlərdə, tur paketlərin qiymətlərində də indirimlər olacaq. Belə kampaniyaların olması xarici turistlərin ölkəmizə axınına da müsbət təsir edəcək. Ekonom rejimdə səyahət planlayanlar, aviabiletlərin qiymətlərinə görə Azərbaycana gələ bilməyənlər bu satışdan faydalana biləcəklər. Bu cür aksiyalar həm də xarici turistlərin ölkəmizə səfərinə də müsbət təsir göstərir, həm də ölkəmizdən xaricə səfər etmək istəyən vətəndaşların hansıların ki, büdcəsi ekonomdur, onların da xarici səfərlərində belə deyək, bir müsbət təkan verir. Bu cür bu aksiyalar heç vaxtı daxili turlara mənfi təsir göstərmir. Öncədən bilet almaq və ya öncədən otellərinizi kiralamaq daha səmərəli hesab olunur. Çünki az bir zaman vaxt qalanda həm seçim azadlığı o qədər olmur, həm də qiymətlər tamamilə fərqli olur. Qeyd edək ki, bu hava yolları 10 min aviabileti endirimli qiymətlərə satışa çıxarıb. Ən ucuz aviabilet 29 avrodan başlayır. Məhdud sayda olsa da hələlik aviabiletlərdən qalanlar var. Nilufər Səlim, Teleşəhər.